Adət ənənələrimiz. Mən istəyirəm bundan danışaq. Bu yaxında əslində Etibar bəyin bir Facebook səhifəsində bir yazısını oxudum. Bölgələrimizdən birində bir adətin, belə deyək də, elə qələmə verdilər sizin fikirlərinizdən sonra. Kişilərin qadın geyimində rəqsi, nə bilim, belində efirdə baxırıq, qısa bir xülasiyaya baxacaq. Etibar sənin fikri verirlər. Demək, qadın geyimində kişilərin rəqsiydi, filan, holay çəkməsi, atdan düşmələri və s. Etibar bəyində maraqlı fikrini oxudum ki, bu nə adətdir, bu nə biabırçılıqdır, bu nə deməkdir. Amma sonradan fikirlərə münasibət belə oldu ki, güya siz yanlış deyirsiniz, elə bu həmin bölgənin illərdir gələn adəti ənənəsiymiş, siz xəbərsiz imişsiniz. Efirdə də görsəndi, qaza yuxarı Salahlı kəndə olubdur. Bu hadisə, yox, olubdur. Mikrofon yaxın tutun, zəhmət olmasa. Siz dediyinizdə fərqli olaraq, həm də Qazaxdan olan ziyalılar, jurnalist dostlarımız bunu özləri də ittiham elədi. Yəni, bilirsiniz, demək ki, bu adət də ənənədir, bu düzgün deyil. Yəni, İslamda da var ki, hədis var, bilirsiniz, ayə var. Hədislər fərziyələr, rəvayət qismində olur, ancaq deyilir ki, o hədis ki, Quranda öz təsdiqini tapır, deməli, o səhih hədis deyil. İndi bu adət ənənələrin həqiqətən olub-olmamasını araşdıraq da bir ağıllı tərəfdən baxaq, analiz eləyək. Bizdə tutaq ki, keçmişdə... Baxın, görürsünüz, bu adət ənənə, indi biz çox toxuna bilmirik, amma indi buna bir başqa ad verə bilmirik. Deyirlər ki, bu bizim bölgədə belədir. Yox, indi mən deyirəm onu da. Biz, məsələn, hansı atamızdan, babamızdan, nənəmizdən eşitmişik ki, qadın paltarı giyinirdi, şənlənirdi ya filan. Elə bir şey olub, bu kişilər bizim tariximizdə, ya ədəbiyyatımızda, nağıllarımızda, əfsanələrimizdə elə bir hal varmı ki, kişi qadın paltarı giyinsin? Biz ancaq teatr, belə deyim də, o araya ərsəyə gələn dönəmdə... Mənə də yazırdılar ki, tutaq ki, teatr... Leylir obrazını, o da məcburiyyət qarşısında, çünki qadınlar səhnəyə çıxmırdı. Deyirlər, bəziləri yazır ki, Rafael Coşqun da giyinir, filan tamışada Yaşar Nuri ilə Rafael Dadaşıldı. Biləm, ay qədəş, bu artistdir, bu sənətdir. Ona qalsa, mən elə də yazdım. Yazdım, onda belə deyək ki, opera və belet teatrında və ya sirkdə qadınlar yarısılıb açır, ona qızlarımız da o formada çıxsın, o deməkdir. Səhnə başqa bir şeydir. Əlbəttə ki, tamam fərqdir. Yəni, bizdə atalarımız, babalarımız, dedim, ədəbiyyatımızda, nağıllarımızda belə bir hal yoxdur. Əksinə, biz həmişə görmüşük ki, uşaq vaxtda, indi də hətta, hər hansısa bir kişi, hansısa bir ləyaqətsiz hərəkət eləyəndə, bir nəyəsə yol verəndə, alçaqlığa yol verəndə, onu ən sındırmağın, belə deyək, alçaqlığın ən bariz nümunəsi olub ki, həmən kişiyə yupqa geyindiriblər. Yaxud bığını qırxıblar. Kişilər həyatlarda belə bir yupqa geyindirlər və salam. Nağıllarımızda da var, belə rəvayətlərimizdə var, təsdiqin bu tapıb. Amma heç bir halda bizdə olmayıb ki, keçmişdə yaxud ki, hal ki, oxuyaq görək ki, kişi qadın paltarı giyinib, şənlənib. Bir reklama keçək, dostlar. Üzr istəyirəm qayda qanununa. Reklamdan qaydadan kimi zamanımız çoxdur. Yenə davam eləyəcək söhbətimizi. Buyurun. Gələk o sizin paylaşdığınız, sosial mediada yazdığınız status məsələsinə və sizə qarşı fikirlər də fərqli oldu. Yəni, bir mənalı yanaşmadılar. Pisləyən də oldu, qəbul edən də oldu, qəbul etməyən də oldu. Hər halda bu məsələ indifirdi mənimdə bir az aydınlıq gətirəcək. Bu, gerçəkdən belə bir adət varmı? Bu, adətdirmi kişilərin qadın paltarında çıxıb rəqs etməsi filan? Və bu, nəyə xidmət edir? Hər bir adətin həm də bir cəmiyyətə xeyri var da. Bunun da xeyri var. Ancaq elə o statuslarda da, o Qazaxda ona dostlar, qardaşlar yazır ki, bizdə belə bir şey yoxdur, bu hansısa kənddədir, bir dənə belə bir şey. Bu, yadınızda bir neçə əl qabaq Gürcistandakı azərbaycanlılar belə bir şeylə elədilər, amma biləm, o Gürcülərin təpkisindən sonra, ya axsaqqalların təpkisindən sonra yığışdırıldı. İndi orada Viking formasında, qılıncla, qalxanla yürüş eləyirlər. Bu nədirsə, bu il elə bil, sanki bir, mən burada bir təxribat görəm, inandırım sizi ki, yəni bu dərəcədə TikTokda az qala hər videodan bir çıxır, Facebookda nə qədər paylaşıldı, reklam olundu, bir o qadağan olunmuş şey mail var da, insan psixologiyasında, Adəmlə, Həvva, hətta Allahın belə qoyduğu qadağa yəmənə bəyəməyib, o buğda nənəsi, almanı yiyiblə. O qadağan olunmuş şey daha şirin, daha cəlb edici olur. Bu da eyni, ancaq bu gənclər anlamalıdır ki, bu çox zərərlidir. Yəni, dünya üzrə artıq belə bir şeylərə pis baxırlar və onu deyim ki, erməni sosial mediyası
nə qədər bizi alçatdı bundan, nə qədər lağ elədilər, güldülər. Onlar bizdən daha çox paylaşdılar. Yəni, olmaz belə bir şey, olmayıb belə bir şey. Yəni, bu gənclər anlamalıdır ki, 5 il, 10 ildən sonra bunun özü, ya övladı o videoları göstərəndə... Mən bilmirəm, bu tarixən belə bir şey olubmu, Firdüm əmin, bu tarixən belə bir şey deyəcəksiniz. Bizdə şey olmuyor. Yəni, müəyyən əsərlərdə bu adət ənənəmiz bir mədəniyyətin bir parçasıdır həm də. Bəli. Ədəbiyyatımızın, filmlərimizi də görsən, ayrı-ayrı senarilər, sujet xəttlərində bilirsən, bu adət ənənələr üzrə qurulur, yazılır. Belə bir hal mümkün deyil, olmuyor. Xüsusilə Azərbaycan mentalitetində belə şey mümkün deyil. İndi mən baxıram, bunu biraz coğrafiyasını sanki genişləndirməkdən ötürümü, izazdırmaqdan ötürü bəzi videolar paylaşırlar, güya bu Naxçıvan hansı azad kəndidir və yaxud Səbrabadın güya bir kəndindən paylaşırlar. Amma təxmin eləyirsən ki, mümkün deyil bu. Təxmin eləyirsən ki, hansı bir qaranlıq küsədir, Röşənə xanım, qaranlıq küsədir belə 10-15 nəfər kimsəsiz bir yerdə çəkilib. Və ən qəribəsi də odur ki, statuslara fikir versən, tutaq ki, 500-600 min dənə komment yazılıbdır. Az qala hamısı bunu bəhbətlə qarşılır ki, nə gözəl, kəş mən doğuda olaydım, gələnim, mütləq gələcəm Qazaxa ya Naxçıvana, Naxçıvanım ya Qazaxım var olun, sizdən yoxdur, ən maraqlı bizdə keçir, nəyə? Və kimsə bir əleyhinə bir status yazan ki, silinir. Və inandırım ki, bu hansı da bir şuur, yəni beləsi olmuyor. Məqsədli şəkildə edilir. Yox, indi biz bilmirik nə məqsəddaşı. Firdin bəy, gəlin toxunaq tarixə, biz təxmin eləyirik ki, belə bir şey olur. Amma gerçək nə olur? Etibar bəyin həyəcanına mən də qoşuluram. Bu, doğrudan da təxribatdır. Əslində, bunun tarixinə varanda Yunanistandan İrana bu orta cins məsələsi keçib. Çünki Yunanlar elə fikirləşirdilər ki, belə adamlar güyamış, Allaha daha yaxındayıb. Bunlar həm ərkəyliyin, həm dişiliyin funksiyalarını daşırıqları üçün bütöv azamdılar. Obrazlı da bunlar üçün. Ona görə də onların filosofların hamısı, bizim tanıdığımız dahi filosofların hamısı xarabdır. İndi kimin adını çəksiniz, hamısı onlandır. Bu farslara keçdi. Farsların içindən də elə adamlar, xüsusən rəqqasələr, rəqqasdılar, ancaq rəqqasə kimi özünə aparırlar. Ancaq onlar qadın paltarı geyinmir axı? Geyinirdi. Saç da buraxırdılar qadın kimi və geyinirdi. Bizdə Azərbaycan... Parik taxmırdılar da. Parik taxmırdılar, saç buraxırdılar. Yox, aydın, saç uzadın. Və özlərini qadın kimi aparırdılar. Əfqanistanda da var da. Biz indi onların o cins məsələsində toxunmayaq. İki kəlmə ilə mən başa salım ki, bizdə kişilər həmişə özlərini kişi kimi aparırlar. Cəngavər olublar da. Toyda kişilərə deyəndə ki, gəl rəqs elə deyirlər, mən oynağan deyiləm. Hətta o mütriblər deyilən olub da rəqs eləyənlə kişi məzində. Mütriblər ayrı şeydə. Yox, bilirəm. Saraylarda gətirib oynadıblar. Kimsə şiddi eləyəndə deyilərəm, mütriblik eləmə. Mütrib sözü tərəb sözündən də şadlıq eləyən deməkdir. Ümumiyyətlə, musiqiyyənlə məşğul olanlara deyiblər. Yəni, bu gəldi, şadlıq gətirdi. Amma yaxşı da səslənməyibdir, biraz kiçildici, alçaldıcı. İndi biz ona alçaldıcı mənada deyirik, amma ərəbcə bunun mənası şənlik gətirən deməkdir. Deməli, xüsusi özü ermənilərdən və farslardan olub, azərbaycanlılardan olmayıb bu həmin rəqqasələr. Rəqqas, rəqqasə. Yəni qadın sayağı kişilər. Qadın sayağı rəqs eləyən ərkəklər kişi deməkdir. Onlar azərbaycanlılardan, türklərdən olmayıb. Bunlar olublar farslardan, bir də ki, ermənilərdən. Mahmud və Ayaz məşhur şeydir. Ayaz erməni uşaqdır da. Yəni, demək istəyirəm ki, türklərdə bu ənənə olmayıb. Kişidirsə, onu kişi kimi böyüdürdülər. Onun mütləq xəncəri olurdu. Düma gələndə deyir ki, mən baxdım, elə bildim ki, bu elə teatr elementidir. Amma xəncəri çıxardanda az qaldı əlbi kəssin. Qafqaz əsərində. Yəni ki, uşağa, oğlan uşağına kişi kimi baxıblar ki, bu kişi deyə. Anadan olandan onu hələ böyüdüblər ki, sən kişisən, sən ailənin, obanın, el obanın, xalqı qeyrətini çəkən adam olmaz. Yəni, sözünü ona deyirəmiz ki, bizdə qadın paltarında kişilərin rəqsi filan belə adət olmayıb. Təbii olmayıb. Bəs yaxşı, niyə haradan qaynaqlanır bu? Nədir bugün bu? Deyirəm də, onları dəvət edirlər xüsusi. Xüsusi dəvət edirlər o farslardan, ermənilərdən olan bunları dəvət edirlər ki, bizim məclislərdə gəlin rəqs eləyir.
İndi də var həmin o, İranda var yenə də həmin olar. Saçlarını bıraxırlar qadın kimi, özlərinə qadın libası verirlər. Bu şənlik məsələsi başqa şeydir, Firdimə, bir də bunu adətdə calamaq başqa məsələdir. Adətimiz yoxdur bizim, yəni xalqımızın içindən belə adamlar çıxmayıb. Yəni tarixən, belə deyim də, məsələ, toxunduğu məsələdəki o qadın, kişi rəqs Qazaxda, rəqs etmələri bu adət deyil. Deyil, qəti deyil. Sonradan yəqin müəyyən bir insanlar... Mənə hətta Qazaxa dəvət edirlər ki, gəlin özünüz bura, biz dedik ki, çoxu deyir ki, o sujetdə göstərilən insanların əksəriyyəti bu kəndin adamı deyil. Bunlar sanki ayrı-ayrı kəndlərdə əlaqə sağlayıb, toplaşıb gedirlər, ya nəsə. Dediyim nədir, Rövşana xanım, nə demək istəyirəm? Bizdə Qazax əhalisi çox qəhrəman xalqdır. Bu müharibədən ən çox zərər çəkən onlar olubdur. Yəni, bəzi rayonlarımız, tutaq ki, bir il, üç il, beş ildən sonra işğal olundu filan, amma Qazax müharibənin ilk günündən bunun içində və hətta indi də deyəsən, bir iki kəndimiz hələ də işğal altındadır. Yəni, belə bir müharibə yaşamış kənd, belə bir qəhrəman kənddir. Yəni, oranın gənclərin üzündən belə deyək, bir qəzəb, bir kin, bir nifrət yapmalı, bir əhali şey olmalı, onun fonunda... Bu cür bəzi insanların belə yaraşmır olaraq. Qəzəblə, nifrətlə yaşamasının da razı deyil. İnsanları psixoloji olaraq, yəni müharibə yaşamış, müharibədə böyümüş uşaqlar daha ciddi olmalıdır, belə deyək də. Adət ənənə də nə vaxtsa yaranır da. Bu